bir vətən müharibəsi iştirakçısı olarak bütün Azərbaycan xalqından xahişim odur ki, bu videonu bacardığı qədər paylaşıb mənə dəstək olasınız. Kanalımıza İsmailli rayonundan vətən müharibəsi iştirakçısı Rahib Namazov müraciət edərək deyir ki, o vətən müharibəsi zamanı Tovuz rayonu istiqamətində hava hücumunun qarşısına alınmasında iştirak edib və çöl səhra şəraitində qaldığı üçün o xəstələnib. Müayinə zamanı hərbi hospitalda onun sağ ciyərində yara aşkarlanıb və hərbiyə yararsız olaraq təxris edilib. Hərbi biletində yararsız yazıldığı üçün heç bir yerdə işləyə bilmədiyini, pensiya almaq üçün isə müraciət etdikdə ona pensiya düşmədiyini dediklərini deyir. Döyüşçümüz üzünü ölkə başçı İlham Əliyevə və Azərbaycan xalqına tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işləyik. Mən Namazov Rahib Mahiroğlu, Əslan Ağdam rayon Mərzili kəndindənəm. Hal-hazırda İsmaili rayon Kütmaş kəndində məskunlaşmışım. Məni 2020-ci ilin aprel ayının 2-sində hərbi xidmətə çağırılmışdılar və Hərbi Hava Qüvvələrinin Samux rayonunda xidmət edirdim. 27 sentyabr vətən müharibəsi başlayan zaman bizi Tovuz rayon istiqamətində düşmən tərəfindən gələcək hava hücumlarının qarşısına alırdıq. 44 günlük vətən müharibəsi zamanı bir neçə düşmən pilotunun vurulmasında iştirak etmişəm. Çöl şəhri şəraitində qaldığımız üçün məndə güclü soyuqlama olub və dekabr ayından özümü xəstə hiss etməyə başladım və hər bir hissənin tibb məntəqəsinə müraciət etdim. Həmin zaman məni Gəncə şəhərində yerləşən hərbi hospitala göndərdilər və hərbi hospitalda müayinələrdən keçdikdən sonra məndə sol ağciyərdən yara aşkarlandı və mən oradan Bakı şəhərində yerləşən hərbi Papalin hospitalına göndərdilər. Orada 5 ay yatdıqdan sonra mənim 14 ay xidmət etməyimə baxmayaraq məni orada sıralarından təxris etdilər və vani biletimi yararsız olaraq verdilər. Hal-hazırda mənim vani biletim yararsız olduğu üçün mən heç bir yerdə işə girə bilmirəm. Məni heç yerdə işə götürmürlər. Və məni hal-hazırda heç bir kompensasiya, nə də pensiya kəsmirlər. Bütün dövlət orqanlarına müraciət etməyimə baxmayaraq hər yerdən imtina gəlir mənə. Mənə cavabları olur ki, sən artıq sağalmışsan. Mən onlara sual verirəm ki, mən artıq sağalmışam. Sən mənim vani biletimi yararlı verin, heç olmasa gedim haradasa bir yerdə işə girim. Deyirlər ki, yox, bu diaqnozdan biz sizə sənin vani biletini yararlı verə bilmərik. Deyirəm, yaxşı, vani bileti yararlı vermirsiniz, heç olmasa pensiyam kəsin. Deyirlər, yox, sənin pensiyaya düşmür. Yəni, hər bir yerə müraciət edirəm, amma mənim işimə baxılmır. Mən buradan Azərbaycan xalqından və cənab prezidentimizdən xahişim odur ki, mənə öz kömək əllərini uzatsın və mənim bu çağırış səslərimə qulaq assınlar.